Dövlətdən ailəm vəsaiti bax belə bunlar mənimsəyə yiyir. Buranın qarol puldur, onun süpürgə pulusudur. Bəyən şeylər də çox şeylərin basıb yiyirlər. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Mircəmil Ağayev deyir ki, Suvarma İdarəsinin Su Birliyinin sədri İbadət adlı sədrin dövlət tərəfindən ayrılmış vəsaitləri müxtəlif vasitələrlə mənimsəyib. İdarəyə də baxanın olmadığını, sözlərini deməyə adam tapmadıqlarını iddia edir. Eyni mənzərə isə həmin ərazidə olan poçta da baş verdiyini bildirir. Suvarma kanalında olan problemi demək üçün Suvarma İdarəsinin rəhbərinə müraciət etdikdə isə onu qapıdan qovduqlarını bildirir. Kanal 13 olarak karşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin özündən eşidək. Sabah dərəvin Kovula kənd sakini Ağayın Mircəmir. Bugün mənim bu çək düşümün səbəbi budur ki, bugün Suvarma İdarəsinin bu, idarəsindən olan yerdir. Yəni otaqdır. Bab burada Suvarma İdarəsi üçün, yəni Su Birliyinin sədri, rəhbəri, ibadət müəllim var, o oturur. Güə. Bab, bax. Bu abi gün nə gündədir. Baba. Dövlətdən ailəm vəsaiti bax belə bunlar mənimsəyə yiyir. Mən deməyim yuxarılara mesajım babıdır ki, baxın baba. Buranın qarol puldur. Onun süpürgə pulusudur. Sonra müəyyən şeylər də çox şeylərin basıb yeyirlər. Xahiş edirəm baxın neçə dəfə də müraciət edir. Baba bu çınar ağacı da aşıb düşüb mü üstünə. Baxan yoxdur. Heç bura gəlib yoxlayan yoxdur. Yəni deməyim odur ki, baxın, bu ibadət yekətdidir. Baba burada olan şeyləri dövlət tərəfindən ailənin vəsaiti basıb yiyir. Baba. Bu da bizim poçtumuzdur. Baxın. Bizim poçtumuz. Haçan baxırsan, maşallah. Qapısı bağlı olur. Bir can açıq olmur. Nəyə görə ki? Burada baxan rəhbər də basıb yiyir. Qarol pulidir, süpürgəsidir, ondan sonra çox şeydir, nətə deyimsə, axıran pulidir, hamısını basıb yeyirlər. Deməyim budur ki, baxın, ictimailəşsin, baxınsın, görsün ki, bu günləri Çoğlar kəndində, bu idarədə haqsızlığı baş alır. Qapısı yox, pəncərəsi yox, baxın, görün idarə nə gündədir, baxın. Ben gəlib sözümüzü demək istəyirik ki, bu idarədə bizim su arxımız, kəndin içində su arxı var, dolub, batıb, indi onu da sizə göstərəcəm, çəkişləyib, baxasın. Baxın, buradan yuxarı, yüksək məmurlara, rütbəli məmurlara bildirmək istəyirəm ki, baba, yoxdur. Çünki məsələn, obyekt var, obyektin içindəkilər yoxdur. Baba, yoxdur. Bu da uçuq. Yəni dövlətdən ayrılan vəsaiti basıb yeyirlər. Xahiş edirəm, bu haqda nəzərə, bu çəkişlə əlaqədar nəzarəti götürürsün. Baxın. Baba. Özüm də o da ha. Baba. Çəkiş edirəm ki, o dəyib birincisi. Baba. Sözümüzü adam deməyə tapanmırıq. Mürəlif də orada basıb dağıdır, yeyir. Ağayı Mürəlif, Suvarma İdarəsinin rəhbəri. Oraya geçsən qapıdan qovursa. Buraya gəlsən, burada işçi yox.